Bu nə oldu Paşinyan sözü? Nə oldu Paşinyan sözlərini müharibədən sonra yox, müharibə dönəmində dedim və sonra necə deyərlər mem oldu. Əslində, mən doğrudan da yenə bu sualı vermək istəyirəm. Bəs nə oldu Paşinyan? Mən sizə deyim ki, müharibə bitəndən sonra evdə Mehriban xanım məndən xahiş etdi ki, sən Allah bir də nə oldu Paşinyan demə və bu işləri bitir. Hər şey bitdi, bu da bitsin deyə Prezident İlham Əliyev CNN Türk kanalına müsahibəsində bildirib. Bir soruyu çox mərak ediyorum, son sorum. İkonik bir açıklamanız vardı zaferden sonra, ne oldu Paşinyan diye. Orada bütün samimiyetinizle aslında hepimizi çok da hem sevindirdi, hem güldürdü, hem duygulandırdı. Çok güzel bir açıklamaydı. Bu şimdi kamuoyuna yaptığınız bir açıklamaydı ancak evde, özel hayatınızda bu sevinci nasıl yaşadınız? Bilirsiniz bu söz kendi kendine ortaya çıktı. İçten gelen o çok belli. İçten gelen evet, çünkü bu muharebeden sonra yok, muharebe döneminde bu ne oldu Paşinyan sözü çıktı ve sonra indi deyirler mem oldu. Ve aslında ben doğrudan da yani yine de bu sualı vermek istiyorum. Ne oldu Paşinyan? Evdə isə mən sizə deyim ki, müharibə bitəndən sonra Mehriban xanım bir ricada bulundu. Dedi, sən Allah, da nə oldu Paşinyan söyləmə və bitir bu işlər. Hər şey bitdi, bu da bitsin. Təbii ki, biz sevinc içindəydik.